reis bir çox qanunsuzluqlar etmişdi. Həmin bu reisin qanunsuzluq əməllərinə göz yummadığım üçün. Kanalımıza müraciət edən Mirzeyev Zahir Sübhanoğlu deyir ki, o 13 fevral 2018-ci ildə Azərqaz İstehsalat Birliyinə Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə gəldiyini bildirir. Şikayətçi Azərqaz İstehsalat Birliyinin Bakı Regional Qaz Satış Departamentinin rəisi Zamin Mehrəliyevin qanunsuz əməllərinə göz yummadığı üçün onun işdən çıxarıldığını deyir. Daha ətraflı şikayətçinin özündən eşidək. Salam, mən Mirzeyev Zahir Sübhanoğlu. 13 fevral 2018-ci ildə Azərqaz İstehsalat Birliyinə daxil olmuşam. Heydər Əliyev Fondunun prezidenti hörmətli Mehriban xanım Əliyevanın təşəbbüsü ilə lakin rəhbərliyim Zamin Mehrəliyev Azərqaz İstehsalat Birliyinin Bakı Regional Qaz Satış Departamentinə rəis gəldikdə 2020-ci ildə. Əvvəllərdə mən rəisim idi Bakı Regional Qaz İstismar Departamentində. Həmin bu rəis bir çox qanunsuzluqlar etmişdi. Həmin bu rəisin qanunsuzluq əməllərinə göz yummadığım üçün mənim 15.02.2021-ci il tarixdə xidməti müqaviləmin artırmadan xitam vermişdir. Xahişəyəm bununla bağlı bütün sənədlərim, sübutlarım hamısı var. Xahiş edirəm bununla bağlı əlaqə yaradasınız. Sizə bütün məlumatları bildirim. 2018-ci ildə xidmət göstərdiyim ərazidə İçəri şəhər Asif Zeynalı küçəsi 49 Cümə məscidində daxil olan qanunsuz qoşulmanı aşkarladım. Peşə təlimatımın 2.3-cü bəndinə göstərildiyi kimi qanunsuz qoşulma ilə bağlı xidməti məlumat yazıb Bakı Regional Qaz İstismar Departamentinin keçmiş rəisi Zamin Mehrəliyevə bildirdim. Lakin Zamin Mehrəliyev 2018-ci ildə 98.773 manat 65 qəpik cərimə yazıldı məscidə. 2020-ci ildə Zamin Mehrəliyev Bakı Regional Qaz Satış Departamentinə rəis gəldikdə və bu borcu birbaşa öz səlahiyyətinə düşdüyü üçün Nazirlər Kabinetinin 80 saylı qərarını kobud şəkildə pozaraq cərməni ləğv eləmişdir. Cərməni ləğv eləməkdə Zamin Mehrəliyevi marağı nə olubdur? Xahiş edirəm, bununla bağlı araşdırma aparasınız və bu araşdırılma Xətai rayon məhkəməsinin icraatındadır. Əminə xanım Abbasovanı. Dörd ümumiyyəndadır. Əminə xanım Abbasovanı. Dörd ümumiyyən 5 proses olacaq. 4 proses oldu. 4 prosesdən bir dəfə Azərqaz İstehsalat Birliyinə hüquqşünas yaxınlaşdı məhkəmədə. 4 prosesdən birində məhkəmədə oldu. 5-ci prosesdə bitmədən mənim xidməti müqaviləmə xitam veriblər. 5-ci prosesdə martın 5-i Xətai rayon məhkəməsində saat 11-də baş tutacaq. Xahiş edirəm bunu araşdırmaya məlumat verəsiniz.